Bir neçə gündür ki, Füzuli rayonunda pambıq tarlalarında canlanma var. Məhsulun itkiyə getməməsi üçün taban qozası adlanan pambıq məhsulunun yığımı əl əməyi ilə həyata keçirilir. Sahələrdə 2000-ə yaxın canlı işçi qüvvəsi çalışır. Əl əməyi nəticəsində 400 tondan çox pambıq yığılaraq məntəqəyə tədarük edilib. Yığımla yanaşı, qozaların bol olduğu ərazidə devalyasiya, yəni yarpaq tökülməsi və qozaların açılması üçün işlər də görülüb. Yaxın günlərdə 5 pambıq yığan maşının da sahə cəlb olunması nəzərdə tutulub. Cəbhə bölgəsi olmasına baxmayaraq, tarlalarda qızğın işlər davam edir. Hazırda ilk pambıq tayasının tamamlanması başa çatmaq üzrədir. Məntəqədə digər pambıq tayaları da yığılan məhsulun saxlanması üçün hazır vəziyyətə gətirilib. Bildiyiniz kimi, Füzuli rayon ərazisində 2100 hektar sahədə pambıq bitkisi əkilmişdir. Bu günləri biz fəxr sizə deyə bilərik ki, rayonumuzda yüksək məhsuldarlıq var. Bu yüksək məhsuldarlığın əldə olunmasında rayon kənd zəhmət keşilərinin böyük əməyi olmuşdur. Bunu biz xüsusilə qiymətləndiririk. Bundan əlavə rayon mütəxəssisləri də bu illəri pambığın becərilməsində yüksək qaydada diqqət və qayğı vermişdirlər pambığın becərilməsi üçün. Biz də əlimizdə olan məhsulu çalışırıq ki, vaxtında itkisiz yığıb aparıb emal məhsullarına təhvil verək. Bu günləri kənd zəhmət keşirləri üçün bir şad xəbər yayıldı və bu xəbər də ondan ibarətdir ki, pambığın qiymətinin 600 manatdan 650 manat qalması və digər sortlarda da 50 manat qiymət artırıldı. Həmin 50 manat o 50 manatdır ki, bu günləri kətçi o 50 manat pullan, əgər 10 hektar pambıq əkirsə, 10 hektar pambıq sayəsində kətçi 30 ton pambıq əldə edirsə, həmin 1500 manat pul deməkdir. 1500 manat pul da 10 hektar sahənin əkilməsi, şumlanması, onun səpilməsi, aqrotexniki tədbirlərin aparılması deməkdir. Biz əgər bir mütəxəssis mövqeyindən yanaşsaq, bu böyük rəqəmdir. Mütəxəssislər də pambıq kollarında bol məhsulun olduğunu bildirir. Bu nəticə isə vaxtında aparılan aqrotexniki qaydalara əməl olunması ilə əlaqələndirilir. Belə ki, vaxtında sahələrdə ziyanvericilərə qarşı mübarizə, həmçinin yemləmə və kultivasiya işləri öz bəhrəsini verir. Bu il rayonumuzda 2100 hektara qədər pambıq əkilmişdi. Bundan 1330 hektarı P-Agro MMC, 630 hektarı Azər pambığın, 139 hektarı fərdi mülkiyyətçilərə məxsusdur. Demək olar ki, pambıq sahələrində bol məhsul gözlənilir. Hal-hazırda yığım davam elətdirilir. Bunun da nəticəsi vaxtında pestisitlərdən, herbisitlərdən, texnikadan səmərəli istifadə eləməkdir. Kifayət qədər texnikamız oldu, vaxtında kultivator çəkildi, yemlənmə verildi, xəstəlik zərərvericilərə qarşı mübarizə aparıldı. Bu yaxınlarda hörmətli prezidentimiz İlham Əliyev cənablarının pambığın hər tonunun alış qiymətinin 50 manat artırılmasına diqqət yetirməsi bir daha fermerlərin, pambıq əkən mülkiyyətçilərin ruhlanmasına səbəb olmuşdur. İlin yekununda fermerlərin iqtisadi analizi, iqtisadi təhlili birbaşa fermerləri ruhlandıracaq, gələcəkdə pambıq sahələrinin genişləndirilməsinə, eyni zamanda pambığın inkişafına zəmin yaradacaqdır. Fermerlər də bu il bol məhsul əldə etdiyini bildirir. Bir çox fermer ilk yığımı artıq başa çatdırıb. Məhsulu məntiqə tədarük edən fermerlər qiymətin də artırılmasını müsbət qarşılayıb. Cabir Məmmədov, Şamxan Cəlloğlu, Səs TV, Füzuli.